Hoş gördük muhtar. Keyfin necədir? Elinden öpürəm sərvərim. Eğer hafizem beni aldatmışsa, seni sonuncu dəfə bir il əvvəl görmüştüm. Nəcəb bizi yada salmışsan muhtar? Eğer ixtiyar əlimdə olsaydı, her gün ziyaretinize gələr. Sizden bəhrələnərdim. Amma əfsuslar olsun. Zübeyir övladları addım ba addım məni izləyirlər. Bütün gediş gəlişlərim nəzarət altındadır. Bu gecə muxtardan da önəmli bir məsələ ilə məşğul olduqları üçün mən də fürsətdən istifadə elədim. Əcəb, əcəb. Siz axı Zübeyir övladları ilə beyət etmişsiniz, hətta onların tərəfində döyüş atılmışsınızsa nədən qorxursunuz? Mən İbn Zübeyir ilə beyət eləməmişəm. Sövdələşmişəm. Allah şahiddi ki, yeganə arzum Hüseynin qanlı olmaqdır. Hüseyn, Hüseyn, Hüseyn. Hüseynin adı, yəni qürbət, yəni məzlumluq, yəni tənhalıq, tənhalıq, tənhalıq. İlahi iradə Siffeyn də mən iflic etdi ki, Ninevada qardaşım ilə birgə olmayam. Kaş əlil olmaz və bəni Haşimin ayı olan Abbas kimi canımı qardaşım Hüseynə peşkəş edərdi. İlahi, indiki bu böyük müsibəti görmək üçün məni öldürmədinsə, o zaman intiqam əlinlə Hüseynin qatillərindən qisas alındığı günə qədər mənə möhlət ver. Yezidin ölümü bu duanın qəbul olması üçün müjdədir. And olsun Allaha, Neynəva çölünün zalimləri heç vaxt rahatlıq üzü görməyəcəklər. Həmin gün çox yaxındır sərvərim.